Son Günlər Partiyasındakı qalmaqalla gündəmdə olan Ana Vətən Partiyasının sədri Fazil Ağamalı barədə yeni məlumat yayılıb. Viyan Times-a daxil olan məlumata görə keçmiş deputatın hər kəsdən gizlətdiyi bir oğlu var. 1987-ci il təvəllüdlü İlqar, yəni Oleg Ağamalıyev. Əldə etdiyimiz məlumatda bildirilir ki, onun anası rus əsillidir və Fazil Ağamalı ilə 80-ci illərin sonunda Bakıda tanış olublar. Bu münasibətdən sonra ailəsində problemlər yaranıb və Ağamalı qadını və oğlunu Sankt-Peterburqa göndərib. Daha sonra onlar Almaniyaya köçüblər. Hazırda İlqar orada biznes fəaliyyəti ilə məşğuldur. Fazil Ağamalı yayılan xəbəri təsdiqləyib və bunu cavanlıq səhvi adlandırıb. Stat: hər kəsin şəxsi həyatı ola bilər. Mən bunu danmıram. O qadın və övladla indi əlaqəm yoxdur, amma vaxtilə köməyimi etmişəm. Bu məsələ yalnız həyat yoldaşımı maraqlandıra bilər. Həyatdır. Trump da 3 dəfə evlənib. Bunda qeyri-adi heç nə yoxdur. Statın sonu.